Sabahınız xeyir olsun, əziz sağlam olmaq istəyən tamaşaçılarımız. Bugün yenə də bir-birinə maraqlı, mövzular, faydalı məsləhətlərimizlə qarşınızdayıq. Bu bir saatı bizi izləyin, qaçırmayın. Bəli, sağlam olmaq deyəndə ki, hər bir insan sağlam olmaq istəyir. Sadəcə necə olmaq lazımdır, onun üçün hansı fədakarlıq etmək lazımdır. Yoxsa heç bir fədakarlıq deyil, sadəcə oturub bir saat ərzində bizim də olmaq lazımdır. Əksinə zövq almaq lazımdır. Zövq, yəni zövq ala-ala, əylənərək gəlin bir yerdə sağlam olaq. Sponsorları Tibb Universitetinin tədris cərrahiyyə klinikası və Tibb Universitetinin tədris terapevtik klinikalarıdır. Və mən sizlər üçün yaradılmış olan sizlərin proqramı Sağlam Olaq proqramında bizə dəstək olan klinikalara təşəkkürümüzü bildiririk. Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikası və Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikası. Yüreğimizin sesini dinleyip ruhumuzu dikkat saklayarak ki sağlam olalım. İnsanlara kömək edib, onlara faydalı məsləhətlər verək ki, sağlam olaq. Daim hərəkətli olub, özümüzü gümrah saxlayaq ki, sağlam olaq. Yediyimizin, içdiyimizin qədərini bilib, faydalı olanlarını seçək ki, sağlam olaq. Çalışaq, işimizi sevək, xəstəliklərə qalib gələk. Sağlamlığımızı qoruyub, onun qarşısına qalaq. Həyatın ritmini tutub, hər şeydən məlumatlı olaq ki, həmişə, hər zaman sağlam olaq. Bəli, bir sözlə möhtəşəm bir proqramla sizin qarşınızdayıq. Çünki bugünkü bizim mövzumuz da son dərəcə maraqlıdır. Yeri gəlmişkən bu mövzumuzun marağı elə ondadır ki, bir çox insanlar bu xəstəliklərdən əziyyət çəkirlər, bu kimi hallardan əziyyət çəkirlər. O yüzden gəlin biganə qalmayaq və bu mövzumuza mütləq siz də qoşulun, öz suallarınızla, öz təkliflərinizlə. Yeri gəlmişdə mən qeyd etmək istəyirəm ki, təbii ki, mövzunu elan edəcəm, amma qeyd etmək istəyirəm telefon nömrəmizi. Rejissorumuzdan xahiş edirəm, bəli, artıq görürsün telefon nömrəsini, aşağıdakı telefon nömrəsinə zəng edərək, bu 497-49-87 telefon nömrəsidir, sizin təbii ki, ixtiyarınızdadır. Yeri gəlmişkən, biz verilişin ənənəvi olaraq birinci və ikinci hissəsini elan edəcəyik. Birinci hissəmizdə biz Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasına təşrif buyurmuş bir həkimlə möhtəşəm bir məsələlərə aidlik gətirəcəyik. Möhtəşəmliyi nədədir bunu? Möhtəşəmliyi ondadır ki, bir insanın həyatında sağlam olması üçün ona düzgün yol göstərilir. Bir, ikinci ünvan göstərilir, uyğun ünvan və peşəkar həkimin buradakı danışıqları. Eyni ilə, təbii ki, ikinci hissədəki məsələlər yenə də sizin sağlamlığınız üçündür. Biz insult xəstəliyinə birinci hissədə danışacaq. Nədir insult xəstəliyi? Kimlərdə görülər? İnsult bilirsiniz ki, bir çox insanlar bu şəkildə həyatlarını şikəst halda davam edirlər. Bəzi insanlar dünyalarını dəyişdirirlər. Bax, bunun altında nə yatır? Hansı reallıqlar var? Bu haqda az sonra məlumat alacaqsınız. İkinci hissəni xanım deyəcəm, amma mən onu tapmayacaqsın deyim. Aldım bir dənə, açdım 1000 dənə. Artıq tamaşaçılar bildi, mən sürpriz eləmək istəyirdim. Başqa cür giriş vermək istəyirdim, amma eybi yox. Bilirəm ki, tamaşaçıların bilmədiyi bəzi məqamlar var həmsə olduğu ki, biz yenə də sizlərin sağlam olmağını üçün faydalı məsələtlər verməyə sizə davam edirik. İkinci sədəsi Rasim Axtır Gedirtik, nar haqqında bugün danışacaq. Nar doğrudan da bir vitamin, mineral, mikro elementlər həzirləsidir belə deyək. Xüsusən də bu payız qış mövsümündə, əgər sizin biraz soğukda əməniz varsa, qripiniz varsa, boğazınız ağrıysa, diqqətiniz bizdə olsun, qaçırmayın proqramımızı. Çünki narın məhz bu xəstəliklərə olan faydası haqqında məsləhətlərimizi sizlər üçün verəcəyik. Və artıq, məncə Gülşənimizin, digər Gülşənimizin anonsunu verək, ondan sonra həkimi təqdim edək Rəsim. Bəli, mən Gülşəni göstərə bilərəm. Sürprizimiz var Sağlam Olaq proqramı biz həmişə qeyd edirik ki, məhz sizlər üçün yaradılmışdır. Və biz sevə-sevə təqdim edirik bizim bu Gülşənimizdə nələr olacaq bugün. Belə deyək. Həqiqətən nələr olacaq bugün? Həqiqətən mən özümdə görüşüb, çox sevinirəm. Biz belə bir şans verdiyimizin tamaşaçılara. Ona görə biraz həyəcanlıyam. Sizlər üçün belə bir şans yaradılmışdır ki, təmənnasız olaraq bizim studiyamızda hər gün canlı-canlı müayinələr keçiriləcək. Həkimlərimiz olacaq burada və bugünkü mövzumuz nevroloji mövzudur. Nevroloji müayinələr aparılacaq. Buyurub həm bizim studiyamızda tamaşaçı qismində iştirak edə bilərsiniz, həmçində canlı-canlı müayinələrdən, təmənnasız müayinələrdən keçə bilərsiniz. Yəni, anladığınız kimi bugün iki həkim qonağımız var. O həkimlərdən biri ilə biz söhbətimizi müzakirə edəcəyik, biz söhbətimizi davam edəcəyik. Digər həkim gələn qonağımız yenə də sağ olsun Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasının rəhbərliyi və onun kollektivini
Bax, məhz bu klinikadan təşrif buyuruqlar. Həkim rezident gələcəkdir və bilirsiniz rezidenturanın nə olduğunu və bunun az ki, bu universitetin son nailiyyəti dünya səviyyəsində peşəkar həkim yetişdirilməsi üçün olan proqramdır və məhz tədris terapevtik klinikada bu məsələ ilə çox aktiv məşğuldur. Məsələn, rezident həkim müayinəsi olacaq və hər həftə, bax bu gördüyünüz güşədə canlı-canlı həftələri, insanları studiyada üçün tamaşaçılarımızın maraqlanacaq. Və Azərbaycan Tibb Üniversitesinin Tədris Terapevtik Klinikasına gələn həkim rezidentimiz Lalə xanım Həsənova. Hoş gəlmişsiniz. Mən... Necəsiniz? Lalə xanım, sizə işlərinizdə uğurlar. Buyurun, mən sizi bax, bu görüşəmizə dəvət edirəm. Yaxınlaşasınız bu görüşəyə. Artıq bildirmək istəyirəm ki, əziz tamaşaçılarımız, əziz studiyada əyləşən tamaşaçılar, sizlərə də biganə deyilik. Bu proqramın birinci hissəsi ərzində, belə deyək, siz yaxınlaşaraq, bir-bir yaxınlaşaraq müayinə oluna bilərsiniz. Kimlərin nevroloji şikayətləri varsa, bu hansı şikayətlərdən söhbət gələcək, onu da biz az sonra həkim qonağımızla müzakirə edəcəyik. Və mən çox uzatmadan xanım istəyirəm həkim qonağımızla çağıraq gəlsin. Çünki mənim də suallarım çoxdur və inanıram ki, tamaşaçıların da bol-bol sualları var. Beləliklə, Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikasının Nevroloji Şöbəsinin müdürü, tibb üzrə fəlsəfə doktoru Dilarə Xəlilova. Necəsiniz? Sağ olun. Yaxşıyam sizə də sağ olmağınızı, sağlam olmağınızı arzulayıram. Çox təşəkkür edirik. Sizlər əgər varsınızsa, nə qədər ki, sizin kimi peşəkar həkimlər var, demək ki, bu xalq hələ də sağlam olacaq və sizin məsləhətlərinizdən də faydalanacaqlar. Bir gəlmişkən, əziz tamaşaçılarımız, artıq müayinə üçün siz bizim sağlam ol güşəsinə yaxınlaşa bilərsiniz. Biz də Dilara xanımla söhbətimizi davam edəcəyik biz. Biz dedik ki, insult haqqında danışdıq. Ümumiyyətlə, insult sözü biraz daha bir çox xəstəliklər var ki, onlar vahimə doğururlar insanlarda. Çünki bu halda həyatını şikəst şəkildə davam edən və dünyasını dəyişən bir çox insanlar olduğu üçün axta yatan heç bir səbəblərdən xəbərləri yoxdur. Əslində, insult nədir? İnsult dedikdə nəyi bilməliyik? Bax, onları sizdən öyrək. İcazə versəyiniz, bir-iki kəlmə insult barəsində danışmazdan öncə, ümumiyyətlə, beyin qan dövran pozulmaları haqqında qısa bir məlumat verəm. Buyurun, çox gözəl. Beyin qan dövran pozulmaları tək kəskin halda, yəni insult halında olmur. O, xroniki də gedə bilir və xroniki gedən bu beyin qan dövran pozulmasına çox təəssüf olsun ki, biz hamımız məruz qalırıq. Bu və ya digər dərəcədə, bu və ya digər formada və bu xroniki beyin qan dövran pozulmasının əlamətləri progresivləşərək, hətta damar demensiyasına qədər gətirib çıxarda bilir. Və bununla da əlbəttə ki, çox insanı narahat eləyən bir mövzudur və çox insana aid olan, demək olar ki, əhalinin %100-ünə aid olan bir problemdir. İnsultlara gəldikdə isə bu əlbəttə ki, daha böyük problemdir, çünki bu beyin qan dövranının kəskin pozulmasıdır və bu problemin 3 əsas məqamı var ki, onu bu qədər önəmli edir bugün. Yəni, birincisi, insultun çox geniş yayılması və ildən ilə artması. Hesab olunur ki, son 10 il ərzində insult sayı ildə xəstələnən xəstələri götürsək, deməli, 1,5 milyondan 5 milyona qədər artır. Yəni, hər il 5-6 milyon bu xəstəliyə məruz qalır. İkinci, onun çox mühüm olan bir xüsusiyyəti xəstəliyin yüksək letallığıdır. Bu letallıq, yəni ölümlə nəticələnən insult. Ölümlə nəticələnən insult yenə də dünya mediasında olan statistikaya görə ilk 3 günündə xəstələrin 30-35%, yəni 3-də biri tələf oldular. Və yenə də 3-də biri 1 il ərzində tələf olurlar. Bu, ya insultun hansısa fəsadları nəticəsində əmələ gəlir, yaxud da ki, təkrari beyin qan dövranının pozulması nəticəsində əmələ gəlir. Və üçüncü, çox əsas olan, çox önəmli olan məsələ də onların dərin əlil qalmasıdır.
bu əlillik dərəcəsi o qədər yüksəkdir ki, siz, yəni hamınız bilirsiniz, hərəki pozğunluq olur, əqli pozğunluq ola bilər, yaddaş, nit və s. Və bu insanları daimi olaraq kiməsə möhtac edir. Və bu adamlar belə alınır ki, bir ailədə tək bir əlil yox, ona qulluq edən insan da öz əmək qabiliyyətini itirmiş olur. Ona görə də bu çox böyük sosial problemdir. Böyük faciədir. Faciədir. Sosial faciədir. Bəli, ailə faciəsidir. Ailə faciəsidir. Beyin qan dövranı pozğunluqları yəni daha aydın olsun tamaşaçılarımıza ki, vaxtında müraciət eləsinlər. Əsas ilkin simptomları, ümumiyyətlə səbəbləri nələrdir? Ən əsas bir səbəblərindən başlayaq. Nədən əmələ gəlir beyin qan dövranı? Necə pozğunluq? Səbəbləri bir çoxdur. Ən birinci mən istərdim ki, o xəstəlikləri vurğulayım ki, hansı ki birbaşa insulta səbəb ola bilərlər. Ən birinci yerdə arterial hipertenziya, yəni təzyiqin yüksək olmasıdır. İkinci mühüm bir xəstəlik, hansı ki tez bu insulta tez gətirir çıxar, bu şəkərli diabetdir. Bildiyiniz kimi bu iki xəstəlik də bütün dünyada, o cümlədən Azərbaycanda da geniş yayılmış xəstəliklər. Bundan başqa bir çox xəstəliklər var ki, onlar da insulta gətirə bilərlər. Məsələn, ürək damar sisteminin xəstəlikləri. Onlardan ən çox biz səyirici aritmiyanı göstərə bilərik. Amma bu dediyim xəstəliklərdən başqa risk faktorları da var ki, onlara da biz biraz fikir verməliyik. Bu, alkoholun qabulu, bu siqaret çəkmədi, Azərbaycan üçün çox mühümlü olan qida rejiminin düzgün olmaması və piylənmədi. Bizim çox pasiv həyat tərzi sürməyimizdir. Yəni, bu faktorlarda o xəstəliklərlə birləşərlərsə, insult üçün dırnaq arası çox yaxşı bir mühit yaradırlar ki, insult yaradırlar. Dilara xanım, siz danışdığım üzrəcə çox böyük bir arxada insanların zəngi ardı arası kəsilmədən zəngləri var və siz arterial hipertenziya dediyiniz andan etibarən bu şikayət olunur. Bir çox insanlar artıq zəng edir. Mən sizlərin nəzərinə çatdırmaq istəyirəm ki, sabah biz ürəkdən söhbət mövzusunda bu məsələyə toxunacağıq arterial hipertenziyaya və bu haqda mən məlumat verəcəm. Siz bugün Dilara xanıma nevrologiya, yəni sinir sistemində, bəs siz nədən bəhs etdik? Biz simptomları sayacağıq, diqqətli olun, xahiş edirəm. Dilara xanımın dediyi simptomlar, əgər sizdə varsa, o risk faktorları saydıq. Yəni, şəkər xəstəliyi dedik, təzyiq xəstəliyi dedik. Bax, bu hallar varsa, hansı narahatlıqlar, daha biz yeni başladıq, davam edəcəyik bunları. Bax, o narahatlıqlar varsa, bir zəng edin, sual verin. Zəng edə bilməyən insanlar da vacibdir. Tədris Azərbaycan Tibb Üniversitesinin Tədris Terapevtə Klinikasının telefon nömrələrini mən xarş edirəm aşağıdan göstərək. Bax, bu nömrələrə zəng etməyiniz və tələsin ki, Dilara xanımın indidən qəbulunu yazarsınız, yazarsınız ki, sizin də şikayətinizə belə deyək, şərik olsunlar, dərdinizə şərik olsunlar və çalışsınlar ki, sizin də problemləriniz qısa zaman ərzində mümkün qədər tez həll olsun. Çünki bu tip əslində şikayətlər nə qədər gecikdirərsə, bir o qədər də çox ciddi ağırlaşma olur, deyilmi Dilara xanım? Bəli. Deməli, biz xroniki beyin qan dövran pozulmasını deyəndə, bu əlamətləri demək olar ki, çoxlarımız özümüzdə tapa bilərik. Bu, baş ağrılarıdır, adətən fiziki və əqli gərginlikdən sonra yaranan, baş gicəlləmələrdir, vaxtdaşlığı narahat edən, bundan başqa yaxın yaddaşın pozulması, tez yorulma, qavrama qabiliyyətinin azalması, bax bu cür əlamətləri özlərində hiss edən insanlar əlbəttə ki, həkimə müraciət etməlidirlər və bu xəstəliyin, gələcək xəstəliyin baş verməsin deyə profilaktik olaraq müalicəsi ilə məşğul olmalıdırlar. Bu, adi hamı başa düşən və bilən bir şeydir. Xəstəliyi müalicə etmək daha çətindir, nəinki onun profilaktikası ilə məşğul olmalıdır. Mən istəyərdim, diagnostik müayinə üsullarından biz danışacaq, amma istəyərdim tamaşaçılarımıza daha aydın olsun deyə ev şəraitində hansı bir müayinə üsulundan tamaşaçı xəstə özü istifadə edib, sonra həkimə müraciət eləsin. Məsələn, bir tamaşaçımızı çağırıb səhnəyə nəsə göstərə bilərikmi? Hər hansı bir müayinə üsulu? Bu, müayinə, nevroloji müayinədən söhbət gedirsə, əlbəttə onu həkim aparmalıdır. Yəni, mümkün deyil ev şəraitində? Yox, ev şəraitində bununla məşğul ola bilməz, ən azından anlaya bilməz. Ancaq şikayətlərinə əsasən həkim müraciət edir. Şikayətləri varsa və dediyim o risk faktorları, o xəstəliklər varsa,
onlar həkimə müraciət edir. Mütəxəssis bunu həll edə bilər. Doktor, biz tez-tez eşidirik beyin qan dövranında pozğunluq kəlməsini və artıq demək olar ki, dillər əzbəri olub. Heç oldu, olmadı, birinin başı ağrıdı, beyin qan dövranı pozğunluğu var. Biri və ya ümumiyyətlə bu sadaladığınız şikayətlər bir çox insanlarda yoxkən deyə belə beyin qan dövranı pozğunluğu məsələsi gündəmə gəlir. Və madem iş buradan başlayıb kiçik olaraq beyin qan dövranı pozğunluğuna və insultə qədər gəlib çıxırsa, bu proses necə baş verir? İnsultun hansı formaları var, necə, hansı şəkildə özünü göstərir? Deməli, biz bilirik ki, hamımızın heç həkim olmayan şəxslər bilir ki, yaş daşanda damarlar artıq cavan adamların damarları kimi olmur və onlar atrofiyaya məruz qalır. Bəli, sifat mənfəzi daralmış olur və əlbəttə ki, belə damardan qan axımı, perfuziya azalır. Hər adamın beyni normal işləsin deyə, bir dəqiqədə hər 100 qram beynə 80 milli qan lazımdır. Əgər bu qan miqdarı kritik yox, deyək ki, bir qədər azalıb 50-60 millilitr arasındadır, bu artıq onlarda xroniki get-gedə progresivləşən beyin qan dövran pozğunluğunu yaradacaq. Əgər bu miqdar 10-15 milliyə enirsə, bu kritik vəziyyətdir və bu işimizasiyadır. İşimiyə nə deməkdir? Xayiş edərdim, mənim orada slaydım var idi. Görüntülərimiz var, gəlin görüntülərimizə göstərmək istərdim. Bax, əgər mümkünsə birinci slaydı qoyardık, əvvəlki mümkünsə qayıdardıq. Aha, baxın, bax bu şəkildə bizdə sağ tərəfdə olan şəkildə biz işimik ocağı, əgər fikir verirsinizsə, çox böyük sahəni tutan, bu orta beyin arteriyası deyən arteriya var, onun çox böyük ocağıdır. Nə deməkdir işimiyə? Həmin yer məhv olur, həmin yerdə nekroz əmələ gəlir və nekroz bərpa olunmayan bir sahədir. Və mümkünsə, o bayaq qoyduğumuz slayda qayıtsaydıq, mən bir kəlmədə deyərdim, bu yox. Dəyişir zəhmət olmasa, dəyişir. Aha, bax, bu slayda biz baxdıq, baxın, bənövşəyə rəkdə göstərilən sahə nekroz zonasıdır. Yəni, ölü toxunmadı. Orada ölü toxunmadı, orada həkimin heç bir rolu ola bilməz. Amma onun ətrafında işıqlandırılan, o qırmızı rəkdə göstərilən zona, ona işimik yarım kölgə zonası deyilir. O zona ölməyib, məhv olmayıb, amma funksional susur. Ona penumbra elmi dildə deyirlər. Bax, o həkimin, nevroloqın işi ondan ibarət olmalıdır ki, bu penumbranı həyata qaytarsın. Və bunu nə qədər biz tez eləsək və nə qədər düzgün səriştəli eləsək, bundan xəstənin gələcək əlillik dərəcəsi asılıdır və onun vəziyyəti və onun həyatı asılıdır. Dilərə xanım, bir zənglərimizin doğrudan arada arası kəsindir və hal-hazırda bir telefon zəngimiz var. Günsər xanım səhv eləməmizə Bakıdan zəngiliyik. Bakıdan zəngilir, bəli. Aha, buyurun, buyursun. Günsər xanım. Alo, salam. Salam. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Buyurun. Həkimimizi də salamlayıram, sizi də, daha doğrusu hər iç həkimimizi salamlayıram. Təşəkkür edirəm. Öncə də minnətdarımı bildirirəm bu gözəl verilişə görə. Minnətdarım, buyurun. Sanki Azərbaycan Tibb Universitetində mənim ixtisasla özüm həkiməm, yenidən yetdiriz dərs alıram. O qədər gözəl aparırsınız, o qədər tibbi terminləri, o qədər el dilində izah edirsiniz. Minnətdarım sizə doğrudan. Bu tək mənim fikrim deyil, bir çox həkimlərin fikridir. Biz də sizə, Gülsəf xanım, biz də sizə və sizin simanızı bütün tamaşaçılarımıza minnətdarıq ki, bu bir saat ərzində bizimlə bir yerdəsiniz. Buyurun, sizin sualınızı... Doğrudan da tək Azərbaycandan yox, onu demək istəyirəm ki, xarici Rusiyadan da sizə baxırlar. Və xaricdə yaşayan Azərbaycanlıların bir arzusu var idi ki, xarici ölkələrdə belə bir veriliş yox idi. Nə yaxşı ki, axır ki, Azərbaycan televiziyasında belə bir veriliş oldu. Minnətdarım sizə. Və həkimə belə bir sualım var ki, nə etməliyik ki, yəni insanlar, tutaq ki, oturaq şəraitdə yaşayan insanlar var, aktiv deyil, bir aktivdir. Onlar nə etməlidir ki, beyin qan dövranı, xəstəliyinin qarşısını alaq, yəni profilaktik cəhətdən nə etməliyik?
Çok sağ olun sualınıza göre. Teşekkürler. Minnettarım sualınıza göre. İnsultun profilaktikası, o da büyük bir elindir. Çünkü insultun profilaktikasıyla hem hekim, hem xəstə vəhdət halında nail ola bilərlər. Həkim öz deyək ki, məsləhətlərini verə bilər. Nə dərəcədə xəstə buna riayət eləyəcək? Bu artıq xəstədən məsələdir. Deməli, nə eləməli? Risk faktorları, o dediyim bayaq vurğuladığım o risk faktorlarını aradan götürmək lazımdır. Mümkün dərəcədə. Yəni, o dediyim deyək ki, piylənmədirsə, xəstə arıqlamalıdır. Mütləq çalışmalıdır ki, qida rejimini düzəltsin və arıqlasın. Əgər arterial hipertensiyası varsa, əlbəttə həkim köməyi və nəzarəti altında arterial hipertensiyadan can qurtarmalıdır. Əlbəttə ki, bu medikament hesabına olacaq. Bunu etmək mümkündür. Eləcə də şəkər miqdarını azaltmaq, siqaretdən can qurtarmaq və bacardığı qədər siz pasiv həyata tərzindən söhbət apardınız. Biz Azərbaycanda indi yavaş-yavaş nail olmağa başlayırıq ki, insanlar bunu anlayaraq idmana üz tuturlar və idman növləri ilə məşğul olurlar ki, bax bu həyat tərzindən bir qədər uzaqlaşırlar. Mən də istəyərdim belə aydınlıq gətirək. Bir daha başqa bir stres faktoru haqqında belə deyə bilinir ki, indi doğrudan da stres faktorunun həyatımıza mənfi təsiri danılmazdır. İstəyir, işdə olsun, hər hansı bir peşə ilə əlaqədar olsun və yaxud da evdə olsun, avtomobil sürərkən olsun, doğrudan da danılmazdır stres faktoru. Stresin burada nə kimi rolü var? Çox böyük rolu var, amma stres bilə vasitə öz təsirini göstərir. Siz bilirsiniz ki, stres zamanı arterial təzyiqə o təsirini göstərib, arterial təzyiqi kəskin qaldıra bilər. Məlumdur ki, arterial təzyiq 200 və daha çox olarsa, bu artıq insult üçün şərait yaradır və insultu törədə bilər. Bundan başqa, həmin o stres faktor şəkərin miqdarını artırır da. Bu da məlum bir şeydir ki, şəkərin miqdarı 60 qonda insult yarana bilir. Bundan başqa, stres faktorları insanın immun sisteminə təsir edərək, onda başqa immun xəstəliklərinə meyillik, immun sisteminin zəifləməsinə meyillik yaradaraq, yenə də bu xəstəlikləri, bu insultları törədə bilirlər. Dilara xanım, biz insultun yaranma səbəblərinə gəldikdə, ümumiyyətlə, səbəblər çoxdur təbii ki, amma major faktorlara dediyimiz zaman, şəkər, mən sadəcə bir yuvarlaqlaşdırıram bu fikri ki, sonra növbət sualımı verə bilim. Biz nə anladıq? Təzyiq xəstəliyinlə danışdıq yarada bilər. Şəkər xəstəliyinlə qorxmağımız lazımdır. Aktiv siqaret istifadəçi olmaqdan qaçmaq lazımdır. Az hərəkətli olmaqdan qaçmaq lazımdır. Artıq kilolu insandan qaçmaq lazımdır. Və xüsusilə yaş faktorunu orada dedik ki, yaşlandıqca şərait daha da çox artır buna və bu da damarların elastikliyinin fiziyolojik səbəbdən azalmasına bağlı və tam tərsinə damar sərtliyinin artmasına bağlı olan bir məsələdir. Bəs belə isə o zaman qadınlar və kişilər arasında bu tezlik necədir? Hesab olunur ki, bu xəstəlik insultlardan məsləhət edirsə, daha çox kişilərə xəstədir. O, onların həyat tərzi ilə bağlanılır. Kişilər daha aktivdir həyatda. Yəni, daha çox işləyirlər, çalışırlar və bu işdə stresləri yaşayırlar və s. Bundan başqa, Azərbaycan üçün götürsək, kişilərdə siqaret çəkmə və alkoqol məsələsi də daha üstündür nəinki qadınlarda. Və qadınlar kişilərə nisbi daha fiziki aktivdirlər. Ona görə də bu nisbi belə bir şey vardır nevrologiyada və bu insultlarda ki, kişilər bu xəstəliyə daha çox məruz qalırlar. Və yaxud da bu hormonal fonla əlaqədar ola bilərmi? Qadınlarda və kişilərdə hormonal fonla əlaqədar qarmanlar əlbəttə ki, o da öz rolunu oynaya bilər. Ona görə də biz deyirik ki, involüsyon dövrlərdə həm qadınlarda, həm kişilərdə insultun yaranma tezliyi arta bilər. Bunun da öz rolu vardır. Və bir şey vurgulamaq istəyirəm ki, biz çox danışırıq
işemiyadan ben hemoragiyi de unutmuşam. Evet, evet. Başka növünü insultun hansına ki adeten cavanlar məruz qalır. Yani deyirler ki, yazık, cavandır, beyinli qansızdır diye bir söz var. Bak bu sözün açıklamasından söhbət gedir. Qan hemoragik insult, yani qanaxma ne deməkdir? Yani baş beyində hansısa səbəbdən damarda yarandı, yəni ki, damarın qopması, patlaması və nəticədə həmin yerdə qan sızma yarandı. Mən sizə ən vacib səbəbini göstərmək istəyərdim. Mümkünsə göstərərdiniz bizə slaydı. Bu, aha, bu slaydı. Damar divarı normal olduqda qan sızma ehtimalı əlbəttə ki, daha az olur. Nəinki damar defekti yarananda. Bax, bu slaydlarda siz damar mənfəzinin defektlərini görürsünüz. Və əgər sağ tərəfdə biz fungiform anevrizma deyən bir şey görürük, yəni damar divarının gedişli boyu qalınlaşması, böyüməsi, genişlənməsi. Bu tərəfdəki şəkildə isə biz həmin o anevrizmanı damar divarının üzərində torba formasında görürük. İkinci anevrizmalar daha çox müşahidə olunur, yəni ki, birinci anevrizmalar. Bunları şarla müqayisə eləmək olar. Bir şarı doldurduqda hava ilə o dözür hansısa bir müddət. Birdən havanın miqdarı çox olarsa şar dözməyərək partlayır. Bax, anevrizma da özünü belə apara bilər. Uzun müddət lalqala bilər, heç bir əlamət verməyə bilər. Ona görə də həkimlər adətən anevrizmanın olmasını artıq partlayandan sonra bilirlər müayinə zamanı xəstənin. Və bu, əgər patlayırsa belə anevrizma, bu faciə törədir. Çünki onun hemoragiya sahəsi çox böyük olur. Əhali biraz bixəbərdir bundan. Və xəstə müraciət etdikdə biz bunu görürük. Mümkünsə o bir slaydı qoyardınız. Mən anevrizmalar barəsində danışmaq istəyirəm ki, heç nədən qorxmaq, çəkinmək lazım deyil. Anevrizma tapıldığı zaman onun yeganə yolu var. Anevrizma bağlanmalıdır. Bunu neyrocərrahiyə edir. Bax, görürsünüz də, bu klipdir. O klip damarın mənfəzini, harada ki anevrizma partlayıb, oranı sadəcə bağlayır. Yəni, mexaniki bir bağlanış yaradır ki, o anevrizma artıq qan buraxa bilməsin. Bu, açıq əməliyyatdır, beyində aparılan açıq əməliyyat. Amma indi müasir dövrdə daha müasir və az travmatik növü vardır. O bir slaydı mümkünsə. İstəyirsiniz, o bir slayda keçməmişsin əvvəl. Bir telefon zəngimiz var. Qəbul eləyək, ondan sonra buyurun. Sevinç xanım, səhv etmərəm sizə. Bakıdan buyurun, Sevinç xanım. Salam həkimlər. Salam deyirəm sizi. Xalqın xidmətində durursunuz, sizin baş əyirəm qabağınızda. Çox təşəkkürlər, çox sağ olun. Mənim 45 yaşım var, doktor. 7-8 ildə olar şəkər xəstəsiyəm və insulin tələbli. Təzəlikdə əməliyyat oldum, hardasa bir aydır, uşaqlıq götürüldü belə. Dəhşətli səs uğultu başımda əmələ gəlir. Çalışıram ki, sakitlik, təsəvvür edin, yerimə uzanıram, üzrüşdürəm yatmağı. Həmin o yuxuya keçənə qədər o səs mənə o qədər narahat edir ki, yuxuya keçirəm, getirir ki, baş ağrıları həmişə olub məndə. İndi nəsə az idi şəkər tutandan sonra. İndi intensivləşib elə bil ki, baş ağrısı narahat edir məni. Amma indi o dərman atıram, ağrı kəsici, bu keçir. Amma o səs ki, sakitlikdə oturmaq istəmirəm təsəvvür eləyin ki, o səs məni narahat edir. Xışıltı, uğultu, belə bir şey məni narahat edir. Sonuçlar? Bir sual vermək. Bəli, bəli, bəli. Baş gicəllənmə də varlıdır? Yox, gicəllənmə. Çox sağ olun, sizin sağlığınıza görə. Sualın cavabını biz qısa aradan sonra verəcəyik. O yüzden ayrılmayın, bizimlə qalın. Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevin və xanımı Mehriban Əliyevanın iştirakı ilə açılmış Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikası 2013-cü ilin sonlarından fəaliyyətə başlayıb. Ümumi ərazisi 45 min kvadrat metr olan 13 mərtəbəli klinikada 18 kafedra, 24 şöbə fəaliyyət göstərir. Klinika dünyanın məşhur tibbi şirkətləri tərəfindən istehsal olunan ən son model tibbi avadanlıq, cihaz və ləvazimatlarla təchiz edilib.
Bu möhtəşəm kompleksdə 18 əməliyyatxana, 500 çarpaylıq müxtəlif profilli stasionar şöbələr fəaliyyət göstərir. Eyni zamanda bütün növ ənənəvi endoskopik, laparoskopik, mikroskopik və az invaziv əməliyyatlar uğurla icra olunur. Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasında bütün müayinə və müalicələr mütəxəssislərin keçirdiyi məşvərət konsiliumları vasitəsilə təyin olunur. Tibbin bütün sahələri üzrə keyfiyyətli və güvənli xidmət məhz burada göstərilir. Biz sağlam sabahlar naminə çalışırıq. Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikası 15 mərtəbəli, 380 çarpaylıq, stasionar şöbələrə və konsultativ diagnostik poliklinikaya malik klinikada müayinə, müalicə və reabilitasiya üçün hər cür şərait yaradılmışdır. Klinikamızda ən ağır xəstələrin müalicəsinə imkanları olan, xaricdə ixtisaslaşmış həkimlərin çalışdığı reanimasiya və intensiv terapiya şöbəsi, mədə bağırsaq xəstəlikləri şöbəsi, endoskopiya, endokrinologiya, şüa diaqnostikası, revmatologiya, tənəffüs yolları, qaraciyər, böyrək xəstəlikləri şöbəsi, dializ və hemodiafiltrasiya mərkəzi, allergologiya, pediatriya, nevrologiya, ürək-damar mərkəzi, angiografiya, poliklinika, kliniki laboratoriya və instrumental müayinə şöbələri ilə yanaşı, müasir texnologiya, elmi yanaşma və dəqiq diagnostika bizim əsas iş qayəmizdir. Sağlamlığınızı elm və praktikanın bir arada olduğu universitet klinikasına etibar edin. Əziz tamaşaçılar, biz də davam edirik sağlam olaq komandası olaraq. Xatırladaq ki, verilişimiz canlıdır. Zəng edib həkimimizə sualınızı verə bilərsiniz. Həmçinin bayaq qeyd etdik studiyamıza gəlib tamaşaçı qismində iştirak edə bilərsiniz. Həmçinin təmənnasız müayinələrdən keçə bilərsiniz. Və sizlər üçün bu proqramın əsəyə gəlməsində bizə dəstək olan klinikalara təşəkkürümüzü bildirmək istəyirik. İlk öncə Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikası və Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikası təbii ki, rəhbərlərinə, onların kollektivinə, əməyi keçən hər bir insana. Çünki bu möhtəşəm elm məbədi belə deyilsə, Azərbaycan Tibb Elminin məbədi olan Azərbaycan Tibb Universitetinin son nailiyyətidir məsələ bu iki klinika. Və bugünkü mövzumuzun da müzakirəsi, bugünkü həkimimiz, ümumiyyətlə, bax, bugünkü bizim verdiyimiz sizə nə faydamız olacaq, nə məlumat varsa, bax, bununla da biz Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikasına borçluyuq. Gəlin, bax, bu ocaqda, səhiyyə ocağında mütləq müalicə ol, düzgün diagnostika, düzgün müalicə, doğru kadrlar və yüksək təchizatdan söhbət gedir, tibbi təchizatdan söhbət gedir ki, bax, müasir tibblə ayaqlaşan klinikadan bəhs edirsinizsə, sizin üçün yaradılmış bir klinikadan bəhs edirsinizsə, o zaman heç düşünmədən Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikasına və Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasına getməyinizi tövsiyə edirəm. Bunu mən, Rasim Məhərrəm olaraq sizə tövsiyə edirəm. Çünki bax, bu klinikanın hər ikisi ilə çox yaxından tanışır. Sadəcə o klinikanın bizim verilişə dəstək verdiyi üçün deyil, oradakı kadrların məhz elə bizlərin, bizi yetişdirən müəllimlərimizin olduqlarını bilirik. Oradakı kadrların xaricdə təhsil almış olan kadrlar olduğunu bilirik və oradakı tibbi cihazların, avadanlıqların da Azərbaycan səhiyyə üçün son islahatlarına uyğun şəkildə, möhtəşəm şəkildə olduğunun da əminik. Və buna görə də məhz açıq şəkildə deyə bilərik ki, bu klinikalar, bu səhiyyə ocaqlarına üst tutmanız çox vacibdir. Biz də söhbətimizi davam edirik, Dilarə xanımla və tamaşaçımızın sualını bir cavablandıraq, xərç edirik. Sevinç xanım, siz ən birinci, bilərsiniz ki, bu ilkin əlamətidir koklear nevritin belə eşitmə, yəni sinirinin pozulmasının ilk əlamətidir və bu əlamət digər əlamətlərdən də bərabər gedə bilər. Ona görə də xahiş olunur ki, belə bir probleminiz varsa, siz nevropatoloqa müraciət edirsiniz və bir də bir müayinə metodu keçməlisiniz, audiogramma və onunla sizi eşitmə qabiliyyəti təyin edildikdən sonra sizə sözsüz ki, müalicə yazılacaq. Təşəkkür edirik bir daha sualınız üçün. Yeri gəlmiş kimi Dilara xanım, biz son müalicə üsullarından danışırdıq. Gəlin o müalicə üsullarını aid söhbətimizi davam etdirək. Anevrizmanın başqa bir müalicə üsulu da var ki, o heç bir açıq əməliyyat baş beyində açıq əməliyyat tələb eləmir. Bu invaziv metodikalardır, hansı ki endoskopik aparılır
vəziyyət gördüyünüz kimi həmin o anevrizmadır bayaq mən dediyim. Mikrokateterlar vasitəsilə həmin anevrizmaya platin koilları qoyulur və bu platin koilları, yəni belə sap kimi deyək ki də, əgər biz sadə dillə demək istəsək, o koillar həmin anevrizmanı dolduraraq onu bağlayır. Yəni, əgər biz embolizasiya deyirik anevrizmanı, siz belə bir qəbul edin ki, anevrizma artıq onunla dolu olduğuna görə o koillarla artıq öz fəaliyyətini itirmiş olur və artıq onun qansızma ehtimalı çox-çox bir neçə dəfə azalır və bu əməliyyatın aparılması çox az travmatikdir, tez xəstəni ayağa qaldırır və fəsadları da çox azdır. Amma fəsadlara keçməmişdən əvvəl gəlin, yəni bir daha sadalayaq ki, anevrizmanın qarşısını, daha doğrusu fəsadlarının qarşısını almaq üçün, yəni saxlamaması üçün ilk öncə nələrə diqqət edəsinlər, nə zaman gəlsinlər müayənəyə və bu müayənə necə aparılır? Xəstə gəldi yanınıza, anevrizm olduğundan bir xəbərdir, xəbərsizdir. Əsasən, hansı şikayətlərlə gəlir sonra aydın olur ki, həmçinin anevrizma da var və əsas ilk öncə hansı müayənə üçün istifadə olunur? Anevrizma elə bir şeydir ki, siz gördünüz ki, o hansı həcmi tutur. Həcimli proses kimi özünü aparır. Ona görə özünü şiş kimi apara bilər. Və sözsüz ki, onun şikayətləri xəstənin bu baş ağrısı ola bilər, baş gicəllənmə ola bilər, ağrılar çox intensiv ola bilər, gərginlik zamanı daha da arta bilər, ürək bulanma ilə və qusma ilə nəticələnə bilər, yəni müsaidə oluna bilər. Əgər belə bir şeylər varsa və hətta bəzən migren diaqnozu altında bu xəstələr, belə-belə umumi deyirlər, sefalgiya diaqnozu yazırlar və müayənəyə göndərilmirlər və təkcə mən bayaq dediyim kimi pasiyanda anevrizmanı tapırlar. Yəni daimə əgər baş ağrıları varsa sizə əziz tamaşaçılar, sizlər müayənə olunmalı. Sadəcə baş ağrısı deyil, mən qeyd edim ki, əslində bir çox insanlar var ki, xanım, məsələn, müəyyən zaman yaş dövründən sonra nit kütürləri olur, çox kiçik olur, sadəcə onun fərqində deyirlər, uzun müddət o şəkildə yaşadıqları üçün onlara normal gəlir. Daha əvvəlki ilə fərqli danışdıqlarını sadəcə müəyyən bir video sujetlərə, müəyyən bir xatirənin üçün qoyulmuş videolara baxdığı zaman görür ki, yox, mən əvvəl biraz fərq var, əvvəlki ilə fərqli idim və ya yol gedərkən bir döz istiqamətdə getmir, yəni bir də sağa və ya sola doğru gedir və ya əl əsmələrindən bəst edə bilərik, baş ağrıları davamlı şəkildə Dilara xanım buyurduğunuz kimi, yəni migren adını qoyursunuz, amma haradan bilirsiniz migren olduğunu? Yəni bu diaqnozu təkin qoyub. Dillərlə müalicə alırsınız migrenlə. Davamlı şəkildə baş ağrıların, yəni olmaz şiddətli. Öz başına dərman qəbullar kifayət qədər var ölkəmizdə bu hallar. Uzun müddətli, əgər belə baş ağrılarından xəstələr əziyyət çəkirsə, mütləq müayinə keçməlidirlər. Anevrizmanı aşkarlamaq belə də çətin bir məsələdir. Bunun ki, ya kompüter tomografik angiografiya elənir, ya da ki, magnet rezonans angiografiya. Və hər ikisində artıq o kontrast maddənin yerdirməsi nəticəsində anevrizma aşkarlanır və vaxtında xəstəyə kömək etdirir. Yəni, siz qeyd etdiniz magnet rezonans tomografiya, kompüter tomografiya, tamaşaçılar ola bilər xəstələr təşvişə bitirlər. Məhz beyin müayinə üsulu qeyd etdikdə, bunları qeyd etdikdə, kontrast maddə necə yerdirilir? Ağrılıdırmı, qorxuludurmu? Gəlin bunlar aydınlaşdıraq ki, rahat... Kontrast maddə, demək, təkcə böyrək, ağır böyrək xəstəliyi olan adamlara, ağır qaraciyərlə əlaqəli xəstəliklər olduqda, qan xəstəlikləri olduqda, əlbəttə ki, ondan istifadə olunmur. Digər hallarda isə sınaq qoyularaq, allergik onun hansısa cavabı yoxdursa, kontrast maddə vena daxili hər bir iynə kimi o da yerdilir və heç bir xəstəyə təsas yaratmır. Bundan qəti qorxmaq lazımdır. Normalda biz kardioloqlar, invaziv kardioloqlar kontrastdan istifadə edərək angiografiyaya həyata keçiririk. Məsələ, radioloqlarda elə beyin damarlarının arteriyaların angiografiyasından bəhs edirlər xanım. Bax, bu üsuldan istifadə edir. Hiçbir ağrısız. Yəni, orada daha çox kontrast əslində kardiologiyada istifadə olunur. Daha çox istifadə olunur kardiologiya, xüsusilə radiologiyada. Məsələn, periferik aşağı ətrafların, deyək ki, arteriyalarının pompa cihazı ilə çəkildiyi zaman kifayət edir. O nə deməkdir?
4 mililitr vurulsun xəstənin kilosu deyilən bir formula var. Maksimal doza budur. Amma onun üçün Dilara xanım dediyi kimi qan azlığı var mı bu insanda? Ufak, yəni kontrastda olan allergik reaksiyası var mı? Xəstənin böyrək çatışmazlığı var mı? Bu nüanslara diqqət yetirilir təbii ki. Göstəricilər bunlardır. Və yenə bir telefon zəngimiz var Bakıdan. Minə xanım, buyurun. Sizə eşidirik. Salam əleyküm. Salam əleyküm. Biz hamımızı salamlayırıq. Ailəmizlə birlikdə çox sağ olun. Belə bir veriliş təşkil edəmişsiniz. Mənim yolda çox sağ olun. Təşəkkürlər. İnsult keçirdik. İşə paraliz olunadı. Bu da 9-cu aydır. O nə vaxt ayağa qalxacaq, gəzəcək? Bağışlayın, mən həyəcanlıyam. Sağına cavab verə bilər. Bir də rehabilitasiya mərkəzində biz hara müraciət edə bilərik? Onun idmandan əvvəl günlər çox idmanı onu incitirlər. İdmandan acığı gəlir, istəmir. Biz hər təşkil, hər müraciət edə bilər. Çox sağ olun. Çox sağ olun, təşəkkürlər sualınıza görə. Xanım, belədir ki, insultun müalicəsində dövrlər var. Və bu dövrlərə uyğun gedir bu müalicə. Onun kəskin dövrü stasionar nevroloji şöbədə müalicəni tələb edir. Amma sonraki dövrdə bu reabilitasiya şöbələrində müalicə davam etdirilir. Və sözsüz ki, reabilitasiya sözü işləməlində burada həm fizioterapiya, həm masaj, həm müalicə fizkulturası, yəni hərəkətlər yerinə yetirmək lazımdır. Təkcə onların hesabına reabilitasiya gedir. Buna görə də əlbəttə ki, əgər insultdan o qədər zaman keçibsə, bu reabilitasiya mərkəzlərin işidir. Və Allahdan şəfa diləyirik ki, kollektivimiz adından təbii ki, əziz tamaşaçımız sizə və sizin simanızda bu kimi şikayətlər olan bütün insanlara və bizim məsləhətimiz odur ki, Azərbaycan Tibb Üniversitesinin tədris terapiyatik klinikasına ən azından müraciət edəsiniz və hal-hazırda iş nə yerdə aparılır, nə dərəcədə o doğru düzgün istiqamətdədir və düzgün diagnozun qoyulması, düzgün müalicə prosedurunun aparılması və o vaxt periodundan ki, biz bəhs edirik və o vaxt periodun düzgün qiymətləndirilməsi lazımdır. Sağlam olaq komandası olaraq bizim məqsədimiz ondan ibarətdir ki, sizlərin tibbi maarifləndirilməsi çünki doğrudan da Dilara xanım da yenə qeyd etdi ki, xəstəliklərin qarşısını almaq təbii ki, onları müalicə etməkdən qat-qat üstündür. Vaxtına müraciət edin. Təbii ki, düzgün həkimlərə belə deyək, Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikası, Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikasına vaxtında müraciət edin ki, bu kimi təsadlardan qaçmış olasınız. Və ən önəmli bir sualım gəldi. Genetik risk faktoru var mı kimi xəstəliklərdə? Bəli. Genetik risk faktorları onlar adətən hansısa nəsilli ötürülmüş damar defektlərinlə daha çox bağlıdır. Və bu, məsələn, damarların patoloji qıvrıqlığı ilə əlaqəli ola bilər. Məsələn, bir ailə üzvünü yoxladıqda, üzvlərini yoxladıqda bir neçəsində bu patoloji qıvrıqlığa rast gəlmək olur və yaş gəldikcə ateroskleroz nəticəsində bu qıvrıqlıq daha da artır. Əlbəttə ki, biz hamımız bilirik ki, düz yolla geçsək, daha tez çatarıq məqsədə, nəinki əyri yolla geçsək. Ona görə də əlbəttə ki, bu adamlar əvvəldən artıq qan dövranının hansısa çatışmamazlıqlarına məruz qalırlar. Bu bir. İkinci, bayaq anevrizmalardan o sözə qapardıq. O da sözsüz ki, bir neçə ailə üzlərində izlənilə bilir. Bundan başqa genetik hansısa damar xəstəlikləri, autoimmun xəstəliklər, birləşdirici toxunma xəstəlikləri ola bilər, hansı ki damar divarına öz təsirini göstərə bilər və malformasiyalar yarada bilər damarlarda və anevrizmalar yarada bilər. Bu da genetik defektlərə aiddir. Mən studiyadakı tamaşaçıları da unutmadım. Xanım, mən o yüzden Lalə xanıma yaxınlaşacağım. İndi hal-hazırda görək bizim bugünkü müayinəmizin nəticəsi necə olubdur. Buyurun. Dillər var, Dilara xanım qeyd elədi ki, kəskin formada deyil. Yəni, belə deyək, böyük bir sahədə deyil, çox güman ki, ona görə də fənsdə özü hiss eləmirik. Amma xırda bəzi bizim nevroloji statusda yoxlayan müayinə edəndə əldə etdiyimiz nəticəyə görə bəzi dəyişikliklər var. Və xanım özünə də mən məsləhətləri verdim. O təzyiq xəstəliyindən əziyyət çəkir və özü qeyd edir ki, laxtalanmasının müayinə olunub və laxtalanması belə deyək ki, çox tez laxtalanır qan. Amma dərmanlarını regulyar istifadə eləmir. Hər gün gündəlik qəbul eləmir və mən ona
məsləhət gördüm ki, təzyiqin əsabı saxlamaq üçün gündəlik istifadə eləməli təzyiq dərmanı. Və digər tamaşaçılardan da təzyiq xəstəliyinə əziyyət çəkən varsa, arterial təzyiq mütləq dərmanlarını gündəlik qəbul etməlidir. Hətta təzyiq normal olsa, məsəl üçün səhər durdu, ölçdü, gördü təzyiq normal, amma yenə də qəbul eləməlidir. Heç olmasa lazımı dozanın yarısı dedi ki, qalxmasın. Hal-hazırda bizim studiyamızda yerləşən və sizə müraciət edən tamaşaçılarımız üçün də nevroloji status necədir? Yəni özlərini necə hiss edirlər? Bir problem rastlaşdınızmı? Problem belə deyək ki, bilmirəm, indiki dövrlə əlaqədar da insanların belə deyək planları mı çoxdur, nə ilə əlaqədar bilmirəm, amma xəstədə çoxdur, daha çox nevrotik məsələlər. Yəni əsəbilik, emosional gərginlik bu fonda dəyişəndə daha çox, yəni bayaq mane elədim. Yəni bu xanım amma sakit deyə. Sizin vaxtınızı almayın. Siz davam edin, biz hələ söhbətimizi davam edirik. Dilara xanım, siz son olaraq profilaktik məqsədlərlə insanlara hansı məsləhətlər verərdiniz? Nə kimi tövsiyələriniz var? Birinci, həkimlərdən qorxmasınlar, həkimlərdən qaçmasınlar, həkimlərə vaxtında müraciət eləsinlər, onlara inamları olsun. Azərbaycanda kifayət qədər çox yüksək səviyyəli mütəxəssislər var, çox yüksək səviyyəli öz işini bilən insanlar var. Bəzən xəstəni yayındırırlar, xəstə başqa ölkələrə gedir, başqa ölkələrdə imdad axtarır. Halbuki ora getdikdə hətta belə bir söz işidir ki, Bakıda falan kəs varsa, bura niyə gəlmirsən? Yəni, özümüzün bu saha cavan olmalıqlarına baxmayaq, çox gözəl mütəxəssislərimiz var. Onların çoxu siz də bilirsiniz, Türkiyədə uzun müddət uzmanlıq çəkənlər var, Türkiyədə ümumiyyətlə oxuyanlar var, tibb universitetini orada qurtarıb qayıdanlar var. Bizim öz kafedramızın çox yaxşı mütəxəssislərimiz var. Mən təkcə bizim kafedramı vurğulamaq istəmirdim. Mən hamını bizim klinikaya üz dönməyizi xahiş edirəm. Siz gəlin, məsləhət alın. Ola bilsin, sizə müalicə lazım deyil. Sizə bizim məsləhətimiz təkcə lazımdır. Zamanında və onunla, bəli, siz... Çox vacib. Təşəkkür edin, Dilara xanım. Gəldiyiniz üçün sizə işlərinizi uğurlar arzu edirəm. Biz də davam edirik. Yediyimizin, içdiyimizin qədərini bilir, faydalı olanlarını seçək ki, sağlam olar. Və biz də əziz tamaşaçılar davam edirik dediyimiz kimi. Proqramımızın ikinci hissəsinə gəldik. Ənənəvi olaraq sizlərə düzgün qidalanma haqqında, qida məhsulları haqqında faydalı məsləhətlər veririk və bir sujetimiz var. Bu haqda bir sujetimiz var. Gəlin o sujetimizi bir yerdə baxalım. Payız aylarının ən sevilən meyvələrindən biri də mardır. Taç formasını xatırladan bu meyvə qədim zamanlardan şərqdə bütün meyvələrin şahı hesab olunur. Tövratda və müqəddəs Qurani kərimdə mar təriflənmişdir. Çox qədimdən becərilən və istifadə olunan bir bitkidir. Vətəni İran hesab olunur. Ölkəmizin bir sıra rayonlarında da mar bitkisi yetişir. Qədim dövrlərdən dərman bitkisi kimi də istifadə edilir. Eramızdan 1500 il əvvəl Çin təbibləri mar qabığını qurt dərmanı kimi işlətmiş. Lakin buna baxmayaraq, nar elmi təbabətə ancaq 1807-ci ildən etibarən daxil edilir. Narda vidalı maddələr o qədər də çox deyil, lakin tərkibində bədən üçün faydalı bir çox maddələr var. Narın növündən və sortundan asılı olaraq meyvələri şirin və turşu olur. Nara turşu dad verən onun şirəsindəki limon turşusudur. Nar meyvəsinin tərkibi şəkər və limon turşusu ilə yanaşı vitaminlərlə, boyayıcı maddələrlə, mikro elementlərlə də zəngindir. Bağırsaqların daxili divarlar təmizlədiyi üçün onu qumlu yemək məsləhətdir. İspan alimlərinin araşdırmalarına görə nar insan orqanizmini cavan saxlayır və qocalmanın qarşısını alır. Alimlər cavan qalmaq istəyənlərə gündə 200 qram nar şirəsi içməyi məsləhət görüblər. Onlar narı cavanlıq eliksiri adlandırıblar. Narın şəfalıq xüsusiyyətlərindən yaxşı yararlanmaq üçün ya meyvəsini təzə ikən yemək, ya da təzə sıxılmış suyunu içmək lazımdır. Narın kök və budaqlarından bağırsaq qudlarına qarşı istifadə olunur. Meyvəsinin qabığı da faydalıdır.
Onu çay kimi dəmləyib, mədə bağırsaq xəstəliklərində, ishala və dizinteriyaya qarşı qəbul edirlər. Çiçəklərindən hazırlanan dəmləmədə boğaz ağrılarında, angina, diş ətinin iltihabı xəstəliklər zamanı antiseptik qarqara dərmanı kimi istifadə edilir. Azərbaycan kulinariyasında da nar geniş istifadə olunur. Hələ qədim zamanlarda nardan nar şərab hazırlanır ki, bundan da plov, kebab, tukap və bir sıra ət, balıq yeməklərində iştah artırıcı və tam verici kimi istifadə edilir. Nardan, həmçinin nardaşlı adlanan mürəbbə və şərbət da hazırlanır. Salatların, yeməklərin və bəzi desertlərin bəzədilməsində də istifadə olunur. Ölkəmizdə narı çox sevirlər. Buna ən yaxşı sübut isə hər il narın vətəni sayılan Göyçayda nar bayramının keçirilməsidir. Bəli, biz davam edirik dediyimiz kimi və biz dedik ki, yəni nardan danışacağıq. Nar demək ki, nə möcüzəyə malikmiş, nə qədər onun nə keçmiş tarixi varmış, nə qədər çox faydalı məsələləri var. O haqda danışacağıq. Mən masamızın üzərində nar var. Mən keçim ora. Hanımı göndərək nar varın yanına. Mən daha sonra yaxınlaşacağam. Sadəcə biz mən həkimimizə yaxınlaşacağam. Həkimimizlə də bir öncə son fikri alaq və nəticə itibarı Lalə xanım, buyurun. Son fikirlərinizi də alaq sizdən və biz... Mən son belə deyim ki, həkimin Dilara xanım verdiyi məsləhətlər çox əməl olunmasını istəyərdim ki, yəni bu dinləsinlər, dinləyicilər eşitliklərini əməl eləsinlər və bir də trombektomiya haqqında danışıldı, bayaq bizim xəstə haqqında məlumat verdi Dilara xanım. Bu respublikada ilk bizim klinikada aparılır bu əməliyyatlar. Onlar demək istəyirəm ki, bu trombektomiya əməliyyatı ilk dəfə bizim klinikada aparılır. Təşəkkür edirik Lalə xanım, sizə gəldiyiniz üçün işlərinizə uğurlar arzu edirik. Nar gəlsin studiyamızda, görək bizim narlarımız sağlam olan əməkdaşı Emil. Bəli, artıq biz studiyamızda əyləşən tamaşaçılarımıza nar suyu payladıq. Əslində nar suyu bir gündə nə qədər içilməsi lazımdır? Həmin gündəlik dozada biz payladıq tamaşaçılarımıza. Əslində nar suyu kifayət qədər keçmiş tarixə malik bir mübahisəli bir məsələdir. Yəni, Azərbaycana xas bir bitkidir deyirik biz buna. Amma əslində mən sonradan öyrəndim ki, deyək ki, eramızdan 1500 il əvvəl hələ Çində nar çox vasitə, qurt qovucu, yəni qurt xəstəliklərinə qarşı istifadə olunurmuş və xüsusilə də Yunan və Roma mədəniyyətində xüsusilə narın sağlamlıq vasitəsi kimi çox ciddi faydalar varmış. Sadəcə onun suyu deyil, eyni zamanda qabığının dəmlənməsi, bitkinin özündən müxtəlif dəmlərlərdə istifadə olunması, narın tərkibindəki deyək ki, minerallar, komplekslər, xüsusilə qida maddələri yoxdur. Amma çox faydalı bir min dərdə dərman tərkib vardır orada. İlk öncə mən istəyirəm, əsas özəlliklərindən biri narın çox güclü antioksidant xasiyyətə malikdir. Antioksidant nə deməkdir? Bilirsiniz ki, orqanizmdə sərbəst metabolik proseslər nəticəsində sərbəst radikallar toplanır ki, bu sərbəst radikallar bir sıra xəstəliklərin yaranmasına gətirib çıxardır. Xüsusən də şiş xəstəliklərin yaranmasına gətirib çıxardır, hüceyrələri toxumalara zədələyərək. Nar həmin antioksidant olaraq həmin sərbəst radikalları məhv etmə xüsusiyyətinə malikdir. Bax, o antioksidantın da adı likopendir, qırmızılıq verən. Biz eyni ilə pomidordan danışacağımız zaman deyəcəyimiz, yəqin ki, siz bilirsiniz, likopen qırmızılıq verir. Narın şirin, turş və mələs deyə 3 qrupa bölürlər. Narın faydaları haqqında uzun-uzun danışa bilərik, çünki onun tərkibindəki mineral kompleksləri, kaliumu, kalsiumu olsun, C vitamini olsun, B1, B2 vitamini olsun. Bunlar haqqında ətraflı məlumatımız var əlimizdə. Gəl, onlardan başlayalım. Onlardan başlayalım. Nələr var və biz narın ətrafına bunları gözlə bilərik. Nə görürük biz önümüzdə?
midraf var, 15%. Mən istəyirəm, gəl biz bunu düzəyib. Düzəyib, mən də bir şey demək istəyirəm. Amma əlavə ola bilər, mənfi təsirlər də var. Yəni, biz bayaq qeyd etdik ki, etdiyimiz kimi... Sən izah etdiyim bir təkcə, mən... Qabıqlarından istifadə edirik, qabıq içərisində pərdədən istifadə edirik. Amma onun tərkibində az miqdarda da olsa, biraz toksinlər vardır, alkaloidlər vardır ki, bunun da təbii ki, çox dozada istifadə etmək sizin sağlamınıza zərər vura bilər. Həmçinin qəbizliyə də meyilli olan insanlar çalışsınlar ki, o qədər də çox istifadə etməsinlər və ən əsas, bayaq mən qeyd etdim, faiz qış mövsümündə mütləq nardan istifadə edin. Çünki bayaq qeyd etdiyim kimi öskürəyiniz varsa, boğaz ağrınız varsa, qrip varsa, soğuk dəymə varsa mütləq istifadə edin. Antivirus, antibakterial, iltihab əleyhinə təsiri vardır. Və yəqin ki, siz bunları da qeyd etdiniz, hansı tərkibində nələr var və eyni ilə təbii ki, C vitamini və sər xüsusilə narın niyə biz danışdıq? Bu günlərdə Azərbaycana nar bayramı keçiriləcəkdir və məhz fəsil olaraq da faiz fəsilinin bitkisi olduğuna görə narı məhz bugün biz gündəmə gətirdik. Biz də sizə təşəkkür edirik bir saat ərzində bizimlə olduğunuz üçün. Sağ olun, sabah qədər. Sabah yenidən görüşmək ümidi ilə. Biz niyə şorbasından? Çünki onun xüsusilə öskürək və əzələ ağrılarının ortadan qaldırılmasını biz qeyd etdik. Niyə limondan istifadə edirik? Dadının yaxşı olmasından deyil, ondan deyil. Vitamin C, limon tərkibindəki vitamin C-nin onun həzm prosesində sorulmasının çox ciddi faydası olduğu üçün biz ondan istifadə edirik. Geri gəlmişkən biz bir daha vurgulamaq istəyirik. Biz bugün nələri öyrəndik falan? Biz bugün çox gözəl qan xəstəlikləri haqqında tamaşaçılarımıza maraqlı məlumatlar verdik. Sizin uzun müddət davam edən və heç bir müalicə nəticəsində keçməyən temperaturunuz varsa, ağrılarınız varsa, o zaman mütləq hematoloqa müraciət edin. Xüsusən də Azərbaycan Tibb Universitetinin Tədris Terapevti Klinikasının hematologiya şöbəsinə və... Xüsusilə də Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasına minnətdarlığımızı bildiririk, hər iki klinikanın rəhbərliklərinə əmək keçirir, hər bir insanlara gəlin öz qəhrəmanlarımıza inanaq. Təşəkkür edirik bizimlə olduğunuz üçün bir saat ərzində bizimlə qaldınız. Sabah təkrar görüşənə dək. Sağ olun. Və hərəkət etməkdir. Gündə 3 kilometr, yəni 3000 metr yol yetməz, vacib şərtdir. Yaşından cinsindən asılı olmayaraq hər kəs. Xanımlar klimaksa qədər etibarlıdır, yəni güvən altındadırlar. Onlar qorunurlar estrogen hormon tərəfindən. Xanımlarda ölüm riski, süd vəzi xərçəngini daha çoxdur klimaksdan sonra. Amma kişilərdə isə 30 yaşdan sonra, artıq indi son vaxtlarda 20 yaşdan sonra başlayıb bu məsələ. Aktivləşməyə daha çoxdur. Burada biz nə görürük? Yeməyə gəldikdə yemək haqqında məlumat verəcəm mən sizə. Ən birinci nə deyirik? Qızartmalar yemeyin deyirik, yağlı yeməklər yemeyin deyirik, çox hərəkət etdik. Yəni, baxıq, yağlı yeməkdə məsələ yağa diqqət getirik. Hansı yağdan söhbət gedir? Burada margarin var, burada kərə yağı var və xanım? Zeytun yağı var. Bəs bunlardan biz hansı biz yağdan daha çox istifadə etməliyik sizcə? Margarindən istifadə etməliyik deyən insanlar əlini qaldırsınlar yeməkdə. Kərə yağdan istifadə etməliyik deyənlər əlini qaldırsın. 1, 2, 3, 3 nəfər. Bəs zeytun yağından istifadə etməliyik? Ay maşallah, hər kəs. O zaman
demek ki siz evinizde kereyağı istifadə etmirsiniz. Belə çıxar. Ama o demek değil ki, tamamıyla imtina eləmək lazımdır kereyağından. Aslında, faydaları var. Əslində xanım, her şeyi çok tersini edirik biz. Bu margarin tamamen tərkibində trans yağdır. Kimyəvi yolla alınmış yağdır ve bu xərçəngin yaranmasında əsas səbəblərdən biridir. Eləcə də miyokard infarktını. Kere yağından istifadə bir dəfəlik bunu herkes bilməlidir. Sadəcə qızartdığınız zaman, yəni odunun üzərinə qoyduğunuz zaman qidanı, temperatur artacaqsa kere yağından ancaq istifadə edə bilərsiniz. Zeytun yağı ve bitki yağlarının tərkibindeki omega 6 yağı isə temperatura davamlılığı yoxdur. Onları sadəcə soyuq halda, qidanın üstünə əlavə edərək istifadə etməliyik. Biz tərsini edirik. Səhər naharda kere yağı istifadə edirik ki, o bizə yanlışdır. Kere yağının temperaturu normal səviyyədə bu şəkildə istifadəsi olmaz. Kere yağının ancaq qızardılmışı ola bilər. Qidaları onunla qızartma və isitmə ola bilər. Zeytun yağlarında ise tam tersine soyuq halda üzerine dökerek istifadə etmeli. Bu da bizim... Bak görünə gəzəl, ürəyə də təsadüf nəticəsində zeytun yağının yanına. Təbii ki, bizim beynimizin 60% yağdan ibarətdir. Yağsız da qalmaq olmaz, bunu da diqqətinizə çatdırmış olduq. Biz beləliklə nələri bugün öyrəndik? Bugün çok güzel bir qonağımız oldu Mübariz Bey. Öt kisəsi, öt daşı xəstəliyi haqqında geniş yayılmış olan güzel məlumatlar, maraqlı məlumatlar verdik. Yəni vaxtında əgər yeməkdən sonra sağ qabırğa altı nahiyəsində ağrılar olursa, köp olursa, ve bu ağrılar yemekten sonra, xüsusən də yağlı qidadan sonra daha çox artırsa, mütləq vaxtında həkimə müraciət edin ki, fəsadlardan qurtulasınız. Bəli, eləcə də təbii ki, ürək xəstəlikləri haqqında kiçik bir başlıq aldıq. Biz hər həftənin 5-ci günü ürəkdən söhbət edəcəyik. Bizim telefon nömrəmizi və bizi unutmayın, gəlin bir yerdə sağlam olaq.